Yaşat Fondunun təşəbbüsü ilə ölkəmizə gələn İsrailli həkimlər tərəfindən qazilərimizin müayinə və müalicəsi başa çatıb. Fonddan verilən məlumata görə 8 gün ərzində İsrailli həkimlər 141 qazimizi müayinə ediblər. Onlardan 31-i əməliyyat edilib, 58-inə protez göz taxılıb. Xatırladaq ki, Yaşat Fondunun təşəbbüsü ilə İsrailin Azərbaycandakı səfirliyinin və Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin təşkilatı dəstəyi ilə İsraildən Azərbaycana tibbi humanitar yardım məqsədi ilə oftalmologlardan ibarət nümayəndə heyəti gəlib. 8 nəfərlik həkim heyəti vətən müharibəsində yaralanmış qazilərimizin oftalmoloji, cərrahi və tibbi müalicəsi məqsədi ilə humanitar yardım çərçivəsində ölkəmizə gəlib. Diqqət, bu qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.